Barson şirkəti bir ilə imza ataraq təlimçi Orxan Məmmədzadənin təşəbbüsü ilə yeni nəsil mühasiblər yetişdirən hazır mühasib kursunu təşkil edib. Biz 2010-cu ildə Barson şirkətini təsis etdik. Əsas missiyamız olan təhsil vasitəsilə peşəkar kadrların yetişdirilməsi, dünyada baş verən yenilikləri Azərbaycana gətirmək, yeni texnologiyaları tətbiq etmək, öz səyimizi, öz töfəmizi verməkdir. Milli sertifikat imtahanından uğurla keçən namizədlər Azərbaycan Respublikasının Auditorlar Palatasının sədri Vahid Novruzovun imzası ilə təsdiqlənən milli sertifikatla təltif olunaraq Palatanın assosiativ üzvü statusuna sahib olublar. Mən e, Barasan Tədris Mərkəzinin belə bir kursun təşkili Bu münasibətilə həm təbrik edirəm, həm onlara uğurlar arzulayırəm. Hazır müasir platformasında məzunların qazandığı bilik və bacarıqlar çoxşaxəli bir mütəxəssis olmağa yanaşı, həmçinin maliyyə şotu, idarəetmə şotu, vergi şotu və buncə kimi bir neçə istiqamətdə də tam ixtisaslaşmağa zəmanət verir. MÜZİK